Doktor, mən qandan analiz vermişdim, onun nəticələrini öyrənməyə gəlmişdim. Nəticələr nə oldu? Üzr istəyirəm, mən sizin qandan analiz üzərinizin cavabına baxdım, su kimi tərtəmiz, hər biri. Sadəcə siz nəcisdən analiz verməlisiniz bizə. Nəcis? Nəcis nədir? Yəni idrak, idrak edin, gətirmişəm. Qonşu idrakı gətirir. Estağfurullah, böyük bayra çıxırsınız siz? Hə, böyük bayra çıxıram, uşaqlarla futbolcada oynayıram. Ay qardaşım, yəni kakaş, kakaş. Bir damcı, bircə damcı sigaret karobkasına kakaş edin, gətirib bizə, analiz edin. Real oynayan kakan deyir, sizə mən oradan tabi gətirir, milyonu transfer edin ama. Pox gətir, pox, geç, sıç. Psika karobkasına doldur, gətir bizə, analiz eləyək. Nə xeyr adamsan, hə sən?